Dövlə sərhədini pozmaq istəyən şəxslər saxlanılıbl. Dövlət sərhəd xidmətindən bildirilib ki, fevral ayının 12-sində saat 21-radələrində sərhəd qoşunlarının Horadis sərhəd dəstəsinin Beyləqan rayonunun İmamverdili kəndi yaxınlığında yerləşən sərhəd zolağının ərazisində içərisində 2 nəfərin olduğu Mercedes-Benz markalı dövlət nömrə nişanlı avtomobilin əraziyə yaxınlaşması, avtomobildəki şəxslərdən birinin düşərək beton konstruksiyaları körpünün yanındakı onların arasında gizlədilmiş 2 ədəd qara rəngli idman çantasını götürməsi sərhəd naryadının diqqətini cəlb edib. Dayan əmrinə tabe olmayaraq ərazidən uzaqlaşmağa cəhd edən naməlum şəxslər saxlanılıblar. Onların Bərdə rayon sakini 27 yaşlı Əşrəfli Xəyal Teymuroğlu və Tərtər rayon sakini 24 yaşlı Nəsirzadə Nicat Yaşar oğlu olmaları müəyyənləşdirilib. Əllərindəki çantalara baxış zamanı narkotik vasitə və psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb.